sər. Siz fikir verirsiniz onlar kimlərdir deyə? Bunlar öz hakimiyyətini qoruyub saxlamaq, xalqı məhv etmək üçün milyardlar xərcləyiblər. Bir dərdin salmaq üçün milyardlar xərcləyir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədri müavini İsa Sadıqov deyib. Hazır ki, bu vəziyyətdə müxalifət cəmiyyəsində özlərinin də günahının olduğunu deyən Sadıqov onu da əlavə edib ki, illərdir davam edən mənəmli ümumi mübarizəni zəiflədir və rejim öz istəyinə nail olub. O gəlirlərə baxmayaraq başladılar bu represiyaları. Ölkədən didərgin saldılar hamısını. Mən yenə təkrar edim, aktiv təbəqəni. Onların da əksəriyyəti kişilər idi, 20 yaşından 50 yaşına qədər. Və beləliklə də bunlar ölkəni iflic etdilər. Siz fikir verin, o şəhidlərimiz üçün antiterror, uzağa getməyə elə antiterror əməliyyatı və uzun illər ərzində kimlər ön xəttdə, o təmas xəttində səngərlərdə çürüyürdü. 18-19 yaşında uşaqlar, arıq, baş, belə, şey, görür də bilirik kim. Amma siz bu polis işçiləri var, bu xalqın qarşısına çıxarırlar, döydürürlər və s. Siz fikir verirsiniz onlar kimlərdir, necə? Bunlar öz hakimiyyətlərini qorumaq üçün, bu xalqı yox edib, məhv edib, didərgin salmaq üçün milyardlar xərcləyirlər, əslində. Amma bunların hamısına baxmayaraq, bizdə də o günah var. Ölkədə fəaliyyət göstərən siyasi partiyalardır, onlar da, o özlərinə lider deyənlər də, nəyə görə, ona görə üçün? Bu, öz başınalıqlara, terrora baxmayaraq, çox təəssüflər olsun üçün. Hətta özlərinə həqiqi müxalifət deyənlər, özlərinə lider deyənlər, bir masa arxasına oturub, bax, bu məsələləri bir gündəmə gətirmədilər, bir xal da görsün ki, həqiqətən bunlar var. O birbirine nail olmadılar ve imkan verdiler ki rejim hüküm sürsün, istediğine nail olsun. O şəraiti biz yarattık bu millilikte. Bizim belə yanaşmamızdır. Biz ondan için bu rejime karşı biz birbirimizle savaş aparırız. Uzun iller ərzində bu işe sesir değil. Biri troll dəstəsi yaradı orada, biri burada. Ağzına gələn. O deyir mənəm, bu deyir mənəm. Mənimliyiniz geldi, çıxdı görürsünüz. Ölkə nə gündədir? Ermənilər orada seçki də keçirdilər, istədiyi liderlərini də hakimiyyətə gətirdilər və onun o liderin arxasında dururlar. Bu itkilərə, bu savaşa, bax bu savaşda da itkilər başlıyor. Yenə də həmən o Koçeryan, onlar istədilər bundan istifadə etsinlər Paşinyana qarşı. Alınmadı. Gördünüz mü? Alınmadı. Alması deyil. Nəyə görə? Ona görə üçün ermənilər onlar başa düşür, necə ki, vaxtı ilə gördülər, ermənilər də başa düşür ki, bu savaşların, bu münaqişələrin arxasında ruslar durur. Və o vaxta qədər ki, onlar ruslardan asılı idi, o münaqişələr baş tutacaqdı. İndi də çalışırlar, onlardan can qurtarsınlar. Amma biz imkan vermirik. Biz imkan vermirik. Nəyə görə? Ona görə ki, ruslar ora müdaxilə edə bilmir. Daxildən artıq tükənifdir onların imkanları. Bazalarından istifadə etdilər, yadınızda 18-ci ildə təlimlər adı altında istədilər həmən o seçkiləri zədin qarşısına olsun. Ermənilər təcrüb etdilər, mühasirəyə aldılar bazalarını, dedilər otur yerində. İndi də eyni şəkildə. Qaldırıbdır seçdiyi liderin arxasında və o da çəkinmədən addımlar atır, islahatlar keçirir, istədiyi görüşlər keçirir, təkliflərlə çıxış edir. Axır o dəfələrlə Azərbaycana deyibdir ki, gəlin, masa arxasına oturaq. Əliyev o masaya gedərmi tək başına? Əliyev deyir, Putinlə danır. O da Putinlə danışmaq istəmir.